20 yanvar hadiselerinin düz 25. ilinde o gece Bakıda baş veren dəhşətli hadiselerin səhnələşdirildiyi Qallı Yanvar filmi bugün de ölkə kino teatrlarında anşlaqla izlenip, kino rejissor ve senarist Vahid Mustafayevin Qallı Yanvar filmi bugün hem de Naxçıvan Muxtar Respublikasındaki bütün kino teatrlarda tamaşaçıların ixtiyarına verilib. Qallı Yanvar Vahid Mustafayevin filmi. Təqdim olunduğu gündən paytaxt kino teatrlarında böyük maraqla qarşılanan Qanlı Yanvar filmi ölkə üzrə keçirilən ümumxalq nümayişlərində də rəğbətlə izlənilib. Azərbaycan kino tarixində ilk dəfə keçirilən bu nümayişlərə maraq gözlənilənlərdən artıq olub. Qanlı Yanvar filminin izdihamla keçen nümayişlerinden biri Naxçıvan Muxtar Respublikasında baş tutub. Filmin təqdimatı Gənclər Mərkəzində keçirilib. Tamaşaçılar en yakın tariximizde baş veren qanlı hadisəyə rejissor Vahid Mustafayevin gözüyle ilk dəfə bədiləşdirilmiş şekilde baxıblar. Qanlı Yanvarın ümumxalq nümayişində Muxtar Respublikanın ictimai xadimləri, ziyalılar və gənclər iştirak edib. Filmin Naxçıvandakı ümumxalq nümayişi bir neçə həftə davam edəcək.